Əhaliyə pensiyalarla bağlı şadə xəbər. Anar Əliyev, əmək pensiyalarının maliyyələşdirilməsi üçün ayrılan vəsait 2025-ci ilin təsdiqlənmiş xərcləri ilə müqayisədə 782,4 milyon manat və ya 10,9% artımla nəzərdə tutulub. Milli Məclis büdcə zərfinin müzakirələrini davam etdirir, bir sıra qanun layihələri ilk oxunuşdan keçdi. Noyabrın 20-də Azərbaycan Respublikasının 2026-cı il büdcəsi haqqında qanun layihəsinin birinci oxunuşda müzakirəsi davam etdirilib. Yeni müsavatın məlumatına görə, spiker Sahibə Qafarovanın sədrliyi ilə keçirilən iclasda Nazirlər Kabinetinin üzvləri də iştirak edib. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Hicran Hüseynova bildirdi ki, məktəbəqədər təhsil müəssisələrinin sayının artırılmasına, uşaq bağçalarında və təhsil müəssisələrində tibbi və psixoloji xidmətin təşkilinə, beynəlxalq təcrübəni öyrənməklə 3 və daha çox uşaqlı ailələrə sosial dəstək proqramlarının həyata keçirilməsinə ehtiyac var. Razi Nurullayev bildirib ki, 2026-cı ilin dövlət büdcəsi ölkəmizin iqtisadi inkişaf trayektoriyasını müəyyən edən başlıca sənəddir. Deputat regionların inkişafına da diqqət çəkib, büdcə bölgüsü yenə də mərkəzyönümlüdür. Regionlarda demoqrafik boşalma, işsizlik davam edir. Regionlara ayrılan vəsaitlər struktural dəyişikliklərə deyil, daha çox görünüşü gözəl layihələrə yönəlir. Bu isə strateji yanaşma deyil. Regionlar iqtisadiyyatın sütunudur və onların inkişafı olmadan qeyri-neft sektorunun artımından danışmaq mümkün deyil. Regionlar iqtisadi sərbəstlik və iqtisadi idarəçilik məsələsində mərkəzdən asılı duruma salınmamalıdır. Nə qədər ki, bu belə olacaq, regionlar istədiyimiz kimi inkişaf etməyəcək.